Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyalı tənqidçi Sergey Sosedov növbəti dəfə Allapkaçov haqqında mənfi fikirlər səsləndirib. Telegraf.com xəbər verir ki, tənqidçi əvvəllər Pugaçovanı tərifləyirdi. İndi isə Ukraynanı dəstəklədiyi üçün tənqid edir. Sosedov bildirib ki, Primadonna artık evvelki vəziyyətində deyil. O her zaman müalicə olunur. Çətinliklə yeriyir. Beli donqar halına gəlir. Ümumiyyətlə, bu acınacaqlı mənzərədir. 20 ildir ki, oxumur. Səbəb onun səs tellərində problemin olmasıdır. Heç vaxt səsinə əməl etməyib. Orada her şey köhnəlib. Hamı bilir ki, o hansı həyat tərzi keçirib. İçib və sigaret çəkib. Qeyd edək ki, Rusların Ukraynaya işğalının başlanıcığında Allapkaçova əri Maksim Galkin və uşaqları ilə birlikdə İsrailə gedib. Galkin açıq şəkildə Ukraynadakı müharibəni pisləyir və Ukraynalı qaçqınlara maddi yardım edir. Həyat yoldaşı isə onu dəstəkləyir.